Türk kinosunun efsanevi simalarından olan Cüneyt Arkın dünən akşam saatlerinde evinde halı pisləşerek xəstəxanaya aparılıb. Bütün cəhdlərə baxmayaraq onun hayatını xilas etmək mümkün olmayıb. Ölümündən sonra aktyorun vəsiyyəti ortaya çıxıb. Cüneyt Arkın daha evvel Bilal Özcanın Laf aramızda programında iştirak etmiş ve söhbət zamanı kazandığı pulla heç vaxt sərmayə etmədiyini demişdi. Pulun şöhrətin qədrini bilmədi. Uzun ömür yaşasam, səfalət içində qala bilərəm, ölə bilərəm.